Azərbaycan Respublikasının Prezident İlham Əliyevin rəhbərliyi ilə Respublikada aparılan inkişaf və tərəqqi siyasətinin bariz nəticəsidir ki, bugün paytaxtımız və onun ətraf qəsəbələrində olduğu kimi Sumqayıt şəhərində də sürətli inkişaf gedir. Şəhərdə başlanılan kompleks tikinti quruculuq işlərinin bir hissəsini də ictimai yaşayış binalarının təmiri və yenidən qurulması təşkil edir. Çoroğlu prospekti və Bakı küçəsi boyunca yaşayış binalarının müasir qaydada üzlənməsi işləri davam edir. Təmir olunan binaların memarlıq görüntüsü saxlanılır, aşınmaya məruz qalan və piyadalar üçün təhlükə yaradan elementləri yenilənir. Yaxın müddətdə Sumqayıt şəhər 53-cü məhəllədə istifadəyə veriləcək kənd təsərrüfatı məhsullarının satışı mərkəzində hazırlıq işləri davam etdirilir. Artıq ərazidə asfalt örtüyünün vurulması da həyata keçirilir. Bildirək ki, satış mərkəzində dəmir konstruksiyalar hazırlanıb, dam örtüyü vurulub. Bundan əlavə, kommunikasiya xətləri çəkilib, sanuzellər quraşdırılıb. İşlər bitdikdən sonra 2 hektar ərazidə yaradılan mərkəzdə ətraf rayonlardan olan 700 nəfərə yaxın sahibkar öz kənd təsərrüfatı məhsullarını sata biləcək. Elvin Qudratov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.